axşam sabah mənim çəkmədiyim dəm. Axşam sabah mənim çəkmədiyim dəm. Göz yaşları baxdı sel hayfaldı. Zavallığım qəfil çıxdı yanımdan. Zavallığım qəfil çıxdı yanımdan. Şükram etməkdi bel hayfaldı. Sağ ol, ay hanım. Yerdəli bir şimşək ol, gözlərimdə çax. Qəmimdən boşalım, sevincimlə al. Məndən istədiyin diləyə bir bax, mən sizə sevməyi necə öyrədim. Dinmirsən, dinmirsən sevgimi dilindən tutum. Saçını oxşayıb belindən tutum. Yaz yazmırsan ki əlindən tutum, mən sənə sevməyi necə öyrədim. Gizli sevgidə hekayət nədir? Kədərə bükülən saadət nədir? Mən indi bilmişəm məhəbbət nədir, mən sizə sevməyi necə öyrədim. Mən sizə sevməyi necə öyrədim. Modalı patronlar qoyulduqca başa. Modalı patronlar qoyulduqca başa. Axsaqqal qalmadı el hayfaldı. Ay aman ay ay zalam. Məni yadına sal, mənsiz olanda. Gəzdiyim yerlərdə izimə axdı. Gözlərin kövrəlim yaşla dolanda dağa həsrətlə bax düzümə axdı. Tərsinə dönsə də gəldişi devran. Ay Habil müəllim, gəl salma nəzərindən məni heç zaman. Çöksə də üstümə kədər, çən, duman. Alıbımı axdı, közümə axdı. Bir yolçuyam, ömür vermədim bada. Yerdə yatan quşdum, uçdum samada. Natıq müəllim, mən oldum olmadım qoca dünyada bir həzin şeirimi sözümə axtar. Bir həzin şeirimi sözümə axtar. Qardaş qulağa söyləyim sənə, tərpətmə qəlbim, qəmim var mənim. Əlinə düşmüşəm zalım fələyim. Əlinə düşmüşəm zalım fələyim. Baxsın bələmləyən zəmin var mənim. Allah bütün əskərdə olan qardaşların, dostların hamısının canını sağ eləsin. Bir təqribi qazada düşəndə dara. Bil ki, harayma yetəndir qardaş. İncissə qəlbini acı bir kədər axtarıb çarəsini tapandır qardaş. Özsə də üstümdən acı tutanlar. Dərdə həmdəm olmur yetən adamlar. Əcəlim yetişib ölən zamanlar mənimlə can verib öləndir qardaş. Şair çox bəlalar gördü dünyada. Ocaqlar şahidi, közdü dünyada. Kamil çox dərdlərə dözdü dünyada. Dözsə də dərdini unutmaz qardaş. Dözsə də dərdini unutmaz qardaş. Mən az zəhəni gəzənlərinlə yayıqsan, sizin mənəməysən, sənəm qardan. Düşmək ən ağır günahlarını, ağarmış saçına kesərəm qardan. Thank you.
yoldaş fəhridirəm sənin özünlə, dünyaya baxıram sənin gözünlə. İnan ki bir kəlmə şirin sözünlə, baş qoy bəzənlə gedərəm qardaş. Deyir əgər belə keçsə bu acı günlər, fikirlər, xəyallar üzəcək mənə. Zamanın amansız vuran çəkici ömür zindanında əzəcək mənə. Göz yaşı töksə də yüz nazlı gözəl, çətin bir anlıq verəcək məcəl. Ay canavar kimi amansız əcəl təpədən dırnağa sıçacaq. Yanıb alov içində ürək pişəndə, bircə bu təskinlik qalacaq məndə. Vəfalı dostlarım yeri düşəndə Kamil hanı deyib gəzəcək məni.